Bugün Vətəndaş Əmrəliyi Partiyasının qərargahında bir sıra müxalifət partiyalarının sədrləri, ictimai siyasi xadimlər, bölgədəki siyasi durum, Türkiyə-Azərbaycan münasibətləri və Türk dövlətlərinin inteqrasiya prinsipləri mövzusunda görüş keçiriblər. Tədbiri giriş sözü ilə Asam Millət Vəkili Vətəndaş Əmrəliyi Partiyasının sədri Sabir Rüstəmxanlı Qafqaz Türk İslam Ordusunun Bakını işğaldan azad etməsinin 102-ci il dönümünü yada salıb. Millət vəkili koronavirus pandemiyası səbəbindən görüşə digər siyasi partiyaların qoşula bilmədiyini bildirib. Əziz dostlar, əziz qardaşlar, bugün sizə qabaqcadan məlumat verdiyimiz kimi bizim bu toplantımız bölgədəki mövcud durum və Türkiyə-Azərbaycan ilişkilərinin gələcəyinə həsr olunur. Mən qabaqcadan təklifimizi qəbul etdim, dedim gəldiyinizə görə hamınıza təşəkkürümü bildirmək istəyirəm. Bu pandemiya xəstəliyi ilə bağlı siyasi partiya liderlərini, ümumiyyətləri, dostlarım da son vaxtlar görüşləri çətinləşib, az-az görüşürük. Amma bugün bir arada olmamıza mən ürəkdən sevinirəm. Biz pandemiya şərtlərini nəzərə alıb bu görüşə çox adam dəvət etməmişik. O adamları dəvət etmişik ki, onlar Azərbaycan cəmiyyətinin çeşitli kəsimlərinin fikrini ifadə edirlər və nəticədə burada gələcəyimiz sonuncu nəticə bütün xalqın səsi olacaqlar, buna inandım. Bugün Nuru Paşa komandanlığında Türk İslam Ordusunun Bakını Bolşevik erməni quldurlarından təmizlədiyi gündür. 102 il bundan öncə Məmməd Əmin Rəsulzadə başda olmaqla bir qrup Azərbaycan siyasətçisi və ziyalısının dəvəti ilə Azərbaycanın azadlıq mübarizəsinə dəstək verməyə gəlmiş Türk İslam Ordusu Zəngəzurda, Qarabağda, Bakıda, Şamaxıda, Qulada dinç müsəlman əhalisinə qarşı aparılan kütləvi qırğının, soyqırmının qarşısını almış, Bakı düşmənlər təmizlənmiş və Gənc Azərbaycan Cumhuriyyətinin mərkəzi Gəncədən Bakıya köçülmüşdür. Böyük Quruluş Partiyasının sədri Millət Vəkili Fazil Mustafa çıxış edərək deyib ki, Azərbaycan dəstək vermə siyasəti Türkiyənin xarici siyasətinin ön planındadır. Tarixin təkrar olunduğu çox az məqamlar var və bu da o təkrar olunan məqamlardan biridir. Çünki biz bir neçə ay öncə gördük ki, Osmanlı ordusu, Qafqaz İslam ordusunun gəlişinə Azərbaycan insanı, bizim babalarımız, nənələrimiz hansı formada sevinmişdilərsə, bir avqust ayının əvvəlində Türk ordusunun Azərbaycana təlimə gəlməsinə eyni ruhla, eyni istiqamlıqla onun nəvələr o evi qayda sevmişdilər. Gələcək ilə bağlı hansısa bir problemlərdə nəzər alaraq belə bir addım atıb. Buna görə də bizim hansısa təşkil olaraq, idey olaraq, hansısa bir proqram olaraq Türkiyəyə təqdim eləməyimizə ehtiyac yoxdur. Yəni bu artıq özləri real situasiyanı qiymətləndirərək bu addım atırlar. Əvvəllər bizim o cür qənaətimiz vardı ki, ancaq Naxçıvan üzərindən bu cür addımların atması reallaşa bilər. İndi də hüquqi baxımdan Naxçıvan üzərindən bu addımın atılacağı daha çox proqnozlaşdırılır. Amma bütövlükdə Azərbaycana bütün ərazilərini əhatə edə biləcək şəkildə bir dəstək vermə siyasəti artıq Türkiyənin xarici siyasətində ön plana, ön mövqeyə oturdu. Bu da sevindiricidir. Tədbirə telefon bağlantısı ilə qoşulan Türkiyənin Millət Vəkili və İYİ Parti Başqanı Meral Akşener öz fikirlərini söyləyib və tədbir iştirakçılarını Türkiyəyə səfər etməyə dəvət edib. Demektir. Dolayısıyla həm ölkəm adına, həm millətimiz adına, yəni ortaq millətimiz adına, həm də devletimiz adına təşəkkür ediyorum. Biz Türkiye'de bir muhalefet partisiyiz ama devletimiz söz konusu olduğunda bütün farklılıklarımızı bir kenara bırakıp aynı sizler gibi ülkemizin, devletimizin arkasında olan bir siyasi geleneğiz. Gerçekten davet etmenizden büyük bir gurur ve onur duydum. Ayrıca sizleri, her birinizi ayrı ayrı ya da beraberce Türkiye'ye, partimize ziyarete davet etmek isterim. Bizim davetlimiz olarak gelirseniz diğer siyasi partilerden de bizzat ben randevu alırım.
böyle bir sistem kurma imkanınız, isteğiniz olursa İYİ Parti Genel Başkanı olarak bundan memnuniyet duyuyorum. Sabiq Başnazir Pənah Hüseyn Türkiye Devleti'nin Azerbaycan'a tarix boyu destek verdiğini söylüyor ve geydirdi ki, Türkiye'ye olabilecek istenen təxribatda Azerbaycan Devleti Türkiye'nin yanındadır. Həm 18'de, həm 93'de Türkiye'ye ve Türkiye Devleti'ne bir can borcumuz var. Mövcudlu borcumuz var. Ve eğer bugün Allah eləməsin Türkiye'ye ulaşmanızsa, bir müdafiə olarsa, bir müdafiə olarsa, istər Fransa tərəfindən, Yunanistan tərəfindən, Yunanistan'ı qələt edə bilməz. Hansısa böyük güc tərəfindən biz təkcə mənəvi dəstəklə yox, canımızla, qanımızla, ordumuzla, əskərimizle, silahımızla, maliyyemizle, insanımızla Türkiye düşmanının yanında olmalıyız ve mənimle gelir ki, olacaq ve çok ömürler için Türkiye'nin yanında olacaq, düşmanın karşısında olacaq. Yani Türkiye'nin bütün dünyaya bilmelidir ki, bize böyle müstəqil bir dövlətdir, öz maraqlarımız var, mənafələrimiz var. Ama bir Türkiye özelliği var ki, bütün dünyaya bilmelidir ki, biz Türkiye'nin dostuyla dostluq düşmanıyla düşmanıyız. Bu məsələdə demək Azərbaycan dövlətinin vazgeçilməz dəyərlərindən biri olur. Mən indi konkret olaraq ilk kəlməyədə bu məsələyə toxunum ki, burada da bu fikirlər səsləndi, mətbuatda da diskussiyalar gedir cəmiyyətimizdə. Mən hər halda bayaq tədbir başlanmışdan da əvvəl bu məsələ ətrafında götürdə diskussiya oldu. Burada da səsləndi. Bu bizim hələ bizim bildiyimizdən çox-çox qabaqlar bu bir millət, iki dövlət formulası tezi meydana gəlibdir, anlamı meydana gəlibdir. İndi Türkiyədə bunu daha çox böyük Bəxtiyar Vahabzadənin bir şehrindəki bir millət, iki dövlət, Azərbaycan, Türkiyə o şehrindəki bir qafirə bağlayırlar. Biz bilirik ki, mən belə bilirəm ki, o ilk dəfə biz bunu əbirdə Zeyçi bəyin adından eşitmişik. Bu, Heydər Əliyev deyilir ki, Heydər Əliyev tərəfindən səsləncədir. Bunlar bu için hər bir dəfə həqiqət var. Ama mənə elə gəlir ki, zaman gəlir çatır ki, bizim dövlət şuurumuzda və ictimai şuurumuzda və qardaşlıq şuurumuzda bir dövlət, bir millət, iki dövlətin əgər bir əvvəl vurğunu dəyişmək. İki dövlət bir millətə keçmək. Çünki fərqli qabaqmağa ehtiyac yok. İkilik, iki dövlət olmaq bizim fərqliyimizin üzərindən vurğunu yapmaq. İndiki anda, indiki dövrdə, indiki situasiyada, indiki münasibətlər kontekstində bir millət olmaq deməli, üzerinde vurgu yapmak lazım. Bundan sonra ise ben yine biz Əbu Fəzil Çibəy siyasi fəlsəfəsinin ve siyasi göz siyasetinin davamçılarıyız. Mənə elə gəlir ki, əvvəl axır biz bu məsələdən bu 10 ildən bundan 10 il 20 il bundan əvvəl əldə mən qarşımda bir qəzetdə görürəm diskussiyalarda qoyulan bir məsələdir ki, biz bir millet bir dövlət formuna keçməli olacaq və keçəcəyik və keçməliyik. Bütün bu zihinlərdə, şuurlarda hazırlanmalı. Burada Yasəmən xanım da qeyd elədi. Bu qətiyyən müstəqil Azərbaycan dövlətçiliyinin əsrlərlə, minillərlə tarixi olan Azərbaycan dövlətçiliyinin ya Türkiyənin dövlət müstəqilliyinin, bizim dövlət haqqımızın, bizim müstəqil bayrağının, Türkiyənin al bayrağı bayrağının aradan götürülməsi demək deyildir. Biz beynəlxalq demək hüququ subyektləri olaraq qalacağıq. Amma bir millətin bir dövlət və o müstəqillik qorunur, saxlanılmaqla da həyata keçirilə bilər. Konfederasiyadan söhbət gedir, Avropa Birliyi tipli söhbət edilir, bu tez-tez o yayılan formla səslənir ki, Türk birliyi, dövlət birliyi anlamından söhbət gedir. Amma bir daha təkdir edirəm, bir millətin bir dövləti var. Və bu zehirlərdə və şuurlarda mütləq özünə yer tapmalıdır və təsbit olmalıdır və biz bunu yerləşdirməliyik və bunu təsbit eləməliyik. Və mən hesab edirəm ki, bu istiqamətdə də heç şübhəsiz ki, bizim Məhəmməd Əmin Rəsulzadədən başlanmış Əmin Təzəkçi bəyən o arzu və xəyalları əslində isə tamamilə real olan realist geosiyasi projeləri və layihələri həyata demək keçəcəkdir. Və sonda bir daha demək onu vurğulamaq istəyirəm ki, bunun əslində zaman-zaman adamları olmuşdu. Türk bizim dövlət arası maliyyə birliyimizin yaranması, burada Məral xanım dedi bu sadə birlikdən, hələ 90-cı illərdə bir maliyyə birliyinin, vahid valyutanın yaradılması, vahid bankın yaradılması, vahid ordu birliklərinin yaradılması indi hərbi bazalarının və birgə hərbi hissələrin yaradılmasından artıq bir şəkildə
söhbət gedir. Azərbaycanın enerji resurslarının demək Türkiyənin ötəsi demək verilməsi, Türkiyənin hərbi gücünün və hərbi imkanlarından Azərbaycan dövlətinin və xalqının və onun torpağınızı Qarabağınızda olması üçün istifadə olması məsələsini biz net şəkildə açıqca çəkinmədən deməli. Şükür Allah ki, elə bir dövr gəldi, çatdı ki, biz heç vaxt olmadığı kimi Türkiyə Cumhuriyyətinin dövlət rəhbərlərindən bu istiqamətdə qəti aydın bəyanatlarla açıqlamalar eşidir. Və Azərbaycandan da çox illərdən sonra da olsa indi qarşılıqlı buna uyğun demək mövqelər var deyə bəyanat verir. Azərbaycan dövlətinin bugünkü rəhbəri bu da çəkinməməlidir, qorxmamalıdır. Həm düşmənlərdən, həm daxildəki digər başqa tərəst demək qüvvələrdən və yerlərdən bu müqavimətimizi görürük. Bu təhlükəli və riskli bir məsələ, bu mürəkkəb bir məsələdir. Burada biz çox məsələləri biz açıqlanışmırıq. Hətta bizim konfranslarda da açıqlanışmalarımız və dövlət vəzifəli şəxslər olmayaraq olanların da məsələlər, müəllimlərin olduğunu hamımız bilirik. Və əlbəttə ki, mən hesab edirəm ki, Azərbaycan-Türkiyə birliyi, onun hərbi istiqaməti də daxil olmaqla bütövlükdə Avrasiyanın mindən dizaynından gətirib çıxara bilər. Tövbikdə yaratlandıq məkan deyilən və hegemon kimi geosiyası qutubləşmənin fərqli bir mənzərəsini yarada bilər. Prinsip etibarilə Türkiyənin qatıldığı hərbi birliklər, hətta orada mən Rusiyanın da müəyyən demək, sistemlərdə demək, hansısa bir şəkildə iştirakını görürəm və mümkün sayanlardan. Çünki Türkiyənin olduğu və Türk gücünün olduğu məsələ artıq bir imperiyanın, bir Rusiya müstəmləkəsinin və digərlərinin doğum pastalı olması vəziyyətini köklü bir şəkildə dəyişəklər. Hesab edilər ki, Rus xalqının da, köklət Ruslar etnik Ruslardan gelmir, Rusiyada yaşayan bütün xalqlarında, Cənub Qafqaz xalqlarında, Azərbaycan Türklərində, Türkiyənin də və bütün dünyanın qədəri dəyişdirən bilər, müəyyən proseslər gedə bilər. Biz gərək bu məsələlərdə nəzərə alaq və bir daha təşəkkür edirəm və bu istiqamətdə mən tamamilə real mümkün olan prosesləri görürəm. Bu istiqamətdə biz çalışmalıyıq və sonda mütləq deyirik ki, vətəni Türkiyə olan bütün xalqlar, Türklər və oradakı digər xalqlar yaşasın, vətəni Azərbaycan olan və özünü Azərbaycanın dövləti sayan, vətəni sayan oradakı bütün xalqlar içərisində Türklər olmaqda da var olsun və var olacaqdır. Təşəkkür edirəm.